Bu ömrü sömürüp papiros kimi sonuncu tüstüsün çekip atmışa. Gözümü yollardan yığmışam da saati divardan söküp atmışa. Sen Allah uzak dur, uzak dur, yadıma düşme. Sen olan hiç yerde darıxmıram da. Papiros papiros seni düşünüp pencere pencere darıxmıram da. Üreğim deyirdim, üreğim deyirdim, üreğime bak. Ne yaxşı daş olup sinemden düşüp. İndi kül qabımda ağ günə çıxıp. İndi əllərimdə çənəmdən düşüb. Nə olsun, birazca çətin olurmuş özündən özünə qayıda bilmək. İlahi, nə gözəl, şirin əzabmış ən yaxşı adamı unuda bilmək. Nəyimə gərəkdir əyni qalın mı? Ürəyi indi kimi istiləndirir. Hardasa bir adam, bir qadın ömrü. Papiros, papiros.